dinç kendileri yandırmağa, dinç insanları öldürmeye gidende hemşe mahnı oxumağa başlayırdı. Sevinirdi. Sevinirdi ki belinde gezdirdiği xəncərlə yeniden hansıza kadının, kocanın, uşağın hayatına son koyacak. Hesabındaki qurbanların sayını artıracak. Bu dəfə o, Qaradağlı kəndinə üz tutmuşdu. O, muzlu erməni terrorçularından ibarət Arabo dəstəsinin komandiri Manvel Yegizaryan idi. Aramo dəstəsi. Dəstə baş kəsənlərdən ibarət idi. Dinc insanları qətlə yetirəndən sonra meyidləri yandırırdılar. Bu dəstənin komandiri Aram Targamyan idi. İmza attığı qanlı aksiyaları ilə Fransada onlarla günahsız insanı məhv etdi. Amma buna görə layiqli cəzasını almadı. Öldürmək, partlatmaq onun peşəsiydi. Ona görə kimsə yaxşı öldürməyəndə əsəbləşirdi. Öldürülənin kimliyi, yaşı, cinsi, milliyyəti fərq etməzdi. Əsas o idi ki, öldürən öz işini yaxşı görsün. O, Asala terror təşkilatının rəhbərlərindən biri, Avo ləqəbli Monte Melkanyan idi. Manvel, Aram və Monte. 17 fevral 1992-ci ildə Xocavənd rayonunun Qaradağlı kəndində bəyq olmalıydı. Qardaşımın yolu kitabı. Müəllif Markar Melkanyan. Arabo və Aramo dəstələrinin döyüşçüləri Qaradağlı kəndinin kənarında içərisində dinc insanların, o cümlədən qadınların da olduğu 38 əsiri quyuya atdılar. Arabo və Aramo dəstələrinin əskərləri əsirləri güllələməyə başladılar və bıçaqlarıyla istisnasız olaraq hamısını doğradılar. Aştaraqdan olan vətənpərvər dəstəsinin Edo adlı üzvü bir neçə nəfərin üzərinə benzin tökdü və yandırılmış kibriti onların üstünə atdı. Monte xəndəyə yaxınlaşanda orada yanmış meyidlərin qalıqları var idi. Soyqırım alındı.